بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله على سيدنا ونبينا محمد وعلى آله الطاهرين، واللعنة على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، عزيز تماشاچılar، bütün dünya müsəlmanlarını Həzrət Fatimətül Məsumə Salamullahı əleyhanın viladəti münasibəti ilə təbrik edirəm. Allah təbarəkə və təala bizi dünya və axirətdə Muhammed əleyhissalatu və səlam və pak əhl-i beytindən ayırmasın inşallah. Həzrət-i Məsumə Salamullahı əleyhanın həyatına qısa baxışımız olacaq. Həzrət-i Məsumə Salamullahı əleyha hicrətin 175-ci ilində Mədinə şəhərində dünyaya göz açmışdı və İmam-ı Rıza əleyhissalatu və səlamla təqribən 25-26 il yaş fərqləri var idi. Həzrət-i Məsumə İmam-ı Rıza əleyhissalamla həm də anadan bir bacı, qardaş idilər. İmam-ı Rıza əleyhissalamla və digər imamlarımızdan, İmam-ı Sadiqdən, İmam-ı Kazimdən Həzrət-i Məsumə Salamullahı Əleyhanın fəzilətləri haqqında çoxlu hədislər vardı. O hədislərdən biri də budur ki, İmam-ı Sadiq əleyhissalam hətta Fatimə-i Məsumə dünyaya gəlməmişdən öncə buyurmuşdu ki, biz Əhl-i Beytidən bir nəfər Qum şəhərində yaşayacaq ki, onu Qum şəhərində ziyarət edən sanki bizim anamız Fatiməni ziyarət edibdi. Və İmam-ı Rıza əleyhissalamdan da Həzrət Fatimə-i Məsumə haqqında hədisdə fəziləti haqqında buyurulur ki, Mən zarə uxti Fatimətül Məsumə fəqəd zarəni Hər kəs bacım Fatimə-i Məsuməni ziyarət etsə, sanki məni ziyarət edibdir. Məşhur İslam tarixçisi Həsən ibn Muhammed Tarixi Qədimi Qum adlı kitabında Həzrət Məsumənin Mədinədən Quma gəlməsi haqqında yazır ki, Xəlifə Məmunər-Rəşidin göstərişi ilə, təzyiqləri ilə xanım Mədinədən ayrılıb, hicrətin 201-ci ilində Qum şəhərinə yola düşdü. Xəlifə Məmunun göstərişi ilə Əhl-i Beyt nümayəndələrini Əhl-i Beyt düşmənləri olan məntəqələrindən keçidməli idilər ki, ta onlara Əhl-i Beyt aşıqları yolda qoşulub sayların artırmasınlar. Və bu Əhl-i Beyt sevməyənlər, Əhl-i Beytə ədavəti olan məntəqələrdən biri də o vaxtı Savə şəhəri idi ki, xanım Məsumənin karvanına qardaşları İbrahim, Seyyid Əhməd, Harun olan karvana Savə əhli hücum elədi. Bəzi qardaşları şəhid oldu, bəzi tərəfdaşları şəhid oldu, bəziləri də qaçıb ayrı istiqamətlərdə gizləndilər. Xanım Məsumə salamullah əleyha Qum şəhərinə gəlib yetişdi. Musa ibn Xəzrəc adlı birinin evində qonaq oldu və orada 16-17 gün qaldıqdan sonra xəstəliyi ucbatından 25-26 yaşlarında dünyasını dəyişdi. Xanımın xəstəliyi haqqında da Riyazətül Ənsab kitabında iki dənə səbəb yazır. Biri, xanımın yolda karvanına olunan hücumdan məyus olmaqlığı, qorxub, yəni kədərlənməyi və bundan xəstəliyə düçar olmaqlığı göstərilir. Digərləri də Əhl-i Beyt düşmənlərinin Musa ibn Xəzrəcin evinə yol tapıb, Musa ibn Xəzrəcin evində xanımı və qardaşını yeməklərinə zəhər qatmaqlıqla şəhid olmasını Riyazətül Ənsab kitabında göstərmişdi. Əhl-i Beyt əleyhissalatu və salamların bütün aşıqları dünyanın müxtəlif nöqtələrindən Həzrət İmam-ı Rıza və Həzrət Məsumə salamullahı əleyhanın ziyarətinə günümüzə qədər axışıb gəlirlər və bu ziyarətdə öz
mənəvi borclarını yerinə yetirmiş hesab eləyirlər. Sonunda Allah Subhanahu və Taala'dan istəyirik ki, Allah bizi dünya və axirətdə Əhl-i Beytidən ayırmasın. Həzrəti Məsumə sallallahu əleyhanın ziyarət-i şəfaətindən bizi məhrum eləməsin. Biz də Azərbaycan xalqı olaraq bütün dünya müsəlmanlarına xanım Məsumə sallallahu əleyhanın viladəti münasibəti ilə təbriklər deyirik və iftixar hissi ilə qeyd edirik ki, bizim ölkəmizdə də İmam Musey Kazım əleyhissalamın evladları Rəhimə xanım, Həkimə xanım, Həzrəti Leyla xanım vardı. Biz də onların məzarını ziyarət etməklə və onların şərəfinə ucalmış ziyarətgahlarda Allah Subhanahu və Taalaya ibadət etməklə özümüzü Əhl-i Beyt davamçıları, Əhl-i Beyt mənsubiyyəti hesab edirik və bununla iftixar hissi keçirdirik. Allah ölkəmizi, xalqımızı Əhl-i Beytin hürməti xatirinə yerin göyün bəla və xətasından salamət eləsin. Hamınıza təbriklər deyirəm. Və səlamu aleykum və rəhmətullahi və barakatuhu.